Türkiye Xaricişlər Nazirliyi Belçika Parlamentinin Aşağı Palatasının Dağlıq Qarabağa dair qəbul etdiyi qətnaməni pisləyib. Bu barədə Türkiyə Xaricişlər Nazirliyinin rəsmisi Hami Aksoy'un yazılı bəyanatında bildirilir. Aksoy qeyd edib ki, bu sənəd Belçika Nümayəndələr Palatasının, eləcə də bir sıra digər parlamentlərin erməni-pərəst retorikasının alətinə çevrilməsinə bariz nümunədir. Onlar qərəzli hərəkət edir və daxili siyasətə yönəlmiş dar maraqların girovuna çevrilirlər. Qətnamə Türkiyə-Belçika münasibətlərinə kömək etməyəcək və regionda sülhə və sabitliyə nail olmaq üçün səylərə xidmət etməyəcək. Bu cür qətnamələr Ermənistanın faqlara qəbul etməsi prosesini də ləngidir və onu öhdəliklərini yerinə yetirməkdən yayınmağa sövq edir. O qeyd edib.